Şamaxı rayon ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 6 oktyabr saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə buludlu hava şəraitinin davam edəcəyi gözlənilir, əsasən yağmursuz hava şəraiti proqnozlaşdırılır. Lakin Quba-Xaçmaz, Abşeron-Xızı iqtisadi rayonlarının bəzi dağlıq və dağətəyi ərazilərində arabir qısa müddətli zəif yağıntılı olacağı ehtimal olunur.